Salam dəyərli izləyicilər, kanalımıza xoş gəlmisiniz. Bugünkü videomuzda miniatür təndir hazırlamışam, onu sizinlə bölüşəcəm. Yenə də hazırlanması gildəndir, kiçik suvenirləri gildən hazırlamışam, seramik xəmirdən də olar. Hər zaman videolarda soruşursunuz, gili Trendyol'dan sifariş etdim və ətraflı olaraq bunun üçün video paylaşıb ki, seramik xəmir və gilin linki olan videomuz var. Öncəki videolara baxa bilərsiniz kanaldan. İlk olarak çörekleri hazırlayacağım. Çok sade formada elinizde yuvarlayırsınız ve üzerine diş çöpüyle bu formada çizikler çekirim. İstənilən formada müxtəlif çörəklər hazırlaya bilərsiniz. Bir ədəd də təndir çörəyi hazırladım və kənarlarını biraz nahamar etdim ki, tam simmetrik səliqəli olmur bildiyiniz kimi. Bir ədəd də kəsilmiş çörəyi hazırlayacağım. Quruduqdan sonra boyamağa başlayırıq. Çörəklərin rəngi çox vaxt narıncı, qızılı tonlarda olduğu üçün bu rəngi əldə etmək üçün sarı və qırmızı boyaların qarışığından istifadə edirik.
Daha sonra çörek dilimlerinin içerisini biraz ağ boya ile boyadım. Üzerini kızarmış, içerisi ise ağ hissesini o görüntünü elde etmek için. Bu çizik hisselerin rengi bildiğiniz gibi her zaman farklı olur. Biraz çatlamış olur üst hissesi. O görüntü için elave renk vurdum. Boyama işi bittikten sonra üzerini vernikleyerek adi tırnak boyasıdır. Bu formada boyadıqda həm parlaq olur, rənglər daha canlı olur, bir ton tündləşir və boyalar uzun müddət qalır. İndi isə təndiri hazırlamağa başlayacağım. Təndiri müxtəlif formalarda hazırlamaq olar. Növbəti videolarda isə çalışacağım başqa formalı təndirlər hazırlayayım. Mən 2 ədəd kardon kəsdim ki, daha qalın olsun. Üst hissəni biraz düz kəsirəm ki, bu hissəyə qazan yerləşdirəcəm. Yəni, üst hissəsi də ocaq olsun deyə biraz düz kəsirik, tam oval deyil. Kardonu kəsdikdə bükülmə hissəsinə baxın ki, yəni ovallıq verdikdə bu formada sınmasın. Yəni, qatları bu formada bükülə bilsin ki, tam oval formanı əldə edə biləsiniz. Mən 2 ədəd kardon kəsmişdim ki, nazik olsa ikisini də istifadə edeyim. Amma qalınlığı yetəri qədər olduğuna görə birindən istifadə elədim. Daha sonra kərpic əvəzi kleydən istifadə elədim. Bu dəfə hər dəfə qeyd eləyirəm ki, videolarımda çalışıram müxtəlif üsulları sınayım ki, sizin üçün yenilik olsun, hansı uyğundursa o formanı seçəsiz. Çünki bir dəfədə kərpicləri kiçik kardonlardan kəsib hazırlamışdım. Hətta istəsəniz şpaklovkadan istifadə edib kərpic görüntüsünü əldə eləmək olar. Mən orta hissəni boş saxladım ki, bu hissə ocaq üçündür, qazanı yerləşdirəcəm. Və kənar hissədə çörəkləri qoymaq üçün adi kiçik masalar hazırlayacağım, çox sadə formada. Təndirimizi boz rəngdə edəcəyim üçün ağ və qara boyaları qarışdırıram. Boyadıqdan sonra kərpiclərin üzərində boya qalmadığı üçün, yəni silikon kley boyanı tutmadığı üçün dırnaq boyası ilə boyamalı oldum və kərpiclərin üzərini maçalka ilə adi kubka ilə bu formada çopurlaşdırdım ki, kərpic görüntüsünü əldə edeyim, hamar formada qalmasın. Son olaraq isə süni çəmənin, yəni qazonun üzərinə yerləşdirəcəm ki, görüntü olaraq, yəni hansı formada səbəti yerləşdirəcəyimi göstərim. Təndirimizə bir neçə odun da yerləşdirdim. Mən universal kleydən istifadə edirəm. Silikon kley də olar, hər ikisi yapışdırır. Sadəcə kiçik hissələrdə silikon kley çox kənara çıxır. Görüntü olaraq ona görə universal kleydən istifadə edirəm. Təndirin üzərinə istəsəniz qazan, yaxud da elə çaydanlığı yerləşdirə bilərsiniz. Və biraz qaralmış hiss görüntüsünü vermək üçün adi qara boya çəkirəm.
Miniatürümüzü biraz da güzelleştirmek için son olarak küçük gaz heykelleri var. Onu yerleştirdim ve miniatürüm tam hazırdı. Bugünlük bu kadar. Bizi izlediğiniz için teşekkürler. Sağ olun. Növbəti videolarda görüşene dek.